Adi ve onluk kesirlere ait 2 tane mesele halledeceği 273 bu testler test toplusundandı. 273. misal. Mehreci 91 olan neçe ihtisar olunmayan düzgün kesir var? Mehreci 91 olan neçe ihtisar olunmayan düzgün kesir var? Birinci növbədə bu kəsirlərin sayını tapaq ki, neçədən ümumiyyətlə 91, məxrəci 91 olan düzgün kəsir var. Bu, deməli, surəti olmalıdır 91-dən kiçik. 91-dən kiçik olmalıdır. Bunların sayı, yəni 91-də 90. Ən böyük kəsir ola bilər bu. Deməli, 91-də 1-dən başlayır, gəlir 90-acan. Deməli, ümumi kəsirlərin sayı 90 dənədir. Düzgün kəsirlərin sayı 90. İndi bunlardan neçəsi birinci tapaq 91-ə ixtisar olunur. Olunmayanları da tapaq. Bunlardan 90-dan çıxarıb taparıq. İxtisar olunanları tapmaq üçün birinci məxrəci sadə vurğulara ayıraq. 91 bərabərdir. Bunu ayırırıq sadə vurğulara. 2-yə bölünmür, 3-ə bölünmür, 4-ə bölünmür, 5-ə bölünmür, 6-ya bölünmür, 7-yə bölünür. 7-yə bölünür də 13. 13 de sadedettir ancak o yüzden bölünür. Demek ki 91 beraberdi. 7 vur 13'dir. 7'ye ve 13'e ixtisar olunur. Onda suretteki adet de ya 7'ye ixtisar olmalı ya 13'e. Terkibinde yani 91'in terkibinde tam şekilde 13 tane 7 var. Bu 91'den küçük olması için demek ki 13 yok. Ən çoxu 12 dənə 7 ola bilər ki 91-ə ixtisar olsun. Ən çoxu 12 dənə 7 olan ədəd 91-ə ixtisar olunacaq. Və həmçinin tərkibində 13 olan ədədlər də bunun ixtisarı 91-ə ixtisar olacaq. Onların da tərkibində ən çoxu 7 olsa artıq ədəd 91-ə bərabər olacaq. Ona görə də 7 yox, 6 dənə 13 olan ədəd tərkibində tam şəkildə 6 dənə 13 olan ədəd 91-ə ixtisar ola bilər. Yəni 6 dənə 13 olan məsələn 60, 78. 78 ədədi 91-ə ixtisar ola bilər. Bu 13-ə ixtisar olunarlar. Burada 7 qalar, burada qalar 6. Deməli, tərkibində 12 dənə 7 olan, tam şəkildə 12 dənə 7 olan və tam da 16 dənə 13 olan ədəd 91-ə ixtisar ola bilər. Cəmi elir 12 dənə 6, bu ədədlərin sayı elir 18. 18 dənə ədədlər var ki, onlardan 12-si 7-yə tam ixtisar olunur, 6-sı isə 13-ə. 18 dənə ədəd ixtisar oluna bilər. Onda ixtisar olunmayanlar ümumi kəsirlərin sayından 90-dan, ümumi kəsirlərin sayı, düzgün kəsirlərin sayı 90-dır. 90-dan çıxar 18-i, qalar 72. 72 dənə ixtisar olunmayan kəsirlərdir. Yəni 72 cavab 72. 72 dənə ixtisar olunmayan. İndi baxaq 274-də buna oxşar misaldır. Məxrəci 115 olan neçə ixtisar olunmayan düzgün kəsir var? Bu dəfə məxrəc 115-dir. Məxrəc 115-dirsə, məxrəci 115 olan düzgün kəsirlərin sayı olar 114. Düzgün kəsirlərin sayı olar 114. Ümumi 114 dənə kəsirin içindən tapmalıq neçəsi ilə 115 ixtisar olunur. Yenə də 115-i ayırmaq lazımdır sadə vurğulara. 2-yə ixtisar olunmur, 3-ə də ixtisar olunmur, cəmi 7 edir ədədlərin cəmi. 4-ə olunmur, 5-ə ixtisar olunur. Sonu 5-ə 5-dirsə 5-ə ixtisar olunur, bölünür. Bu oynayar 23. 23-ə ixtisar olunursa, 23 də sadə ədəddir, 23. Deməli, 115 bərabərdir, 5 vur 23-ə.
5'e bölünen ve 23'e bölünen dediler. 115'in kısarı olmadı. 115'te ansa 5'e veyahut da 23'e bölünmeli tam şekilde. Yani bu adet 115'ten küçük olmalıdır. Bu adedin terkibinde onda hiç olmasa en çok 24 22 tane beşlik olabilir. 22 tane beşlik 22 tane beşlik olabilir. Veyahut da en çok 4 tane de 23'lü olabilir. 5 beşlerin sayı 22, 23'lerin de sayı 4 tane olabilir. Onda ihtisar olabilir. Demek ümumi cemi 26 tane ədəd var ki 25'e de ixtisar olunur, 23'e de. Onların 22'si 5'e ve 4'ü de 23'e ixtisar olunur. Ümumi 26 tane ədəd. 26 tane ədəd 115 ile ixtisar olunacak. Onda ixtisar olunmayanların sayı 114'ten ümumi kəsirən, düzgün kəsirən sayından 114'ten çıxarıq 26. 114 çıx 26. Bu da olar 8 8. 88 dənə. Demə 88 dənə ixtisar olunmayan kəsirlər var ki, məxrəci 115-dir. 26 ilə ixtisar olunur, 88 ilə isə ixtisar olunmur.